inşallah. Ben, bu yakınlarda da ben bildiğim kadarıyla İstanbul'da bir konsertiniz olacak. Bəli, aprelin inşallah 12'si Çinara Mələkzade Hanım'la beraber. Aa, Çinara ile. Bəli. Laf yaxşı, uğurlarınızda. Qonağımız ola bilərsiz, qəşək, böyük bir gəmidədir. Konsert. Siz Çinara ile hiç düet oxumuşdunuz? Yok, düetim olmadı. Bəs necə oldu bu təklif, konsert təklifi? Hayatta da necə verilişin əvvəli dediniz ki, nə tər olub ki, bir-birinizlə məsələn bir verilişdə olmamışsınız müğənnilər. Ola bilər ki, müğənnilər, mən bu qardaşla sənətin çox istəyirəm, amma elə... Şərait yaranmıyıb. Ha, şərait yaranmıyıb. İndi birinci dəfədir, bir dəfə verdik. Nə olsun ki, mən 7 ildə Azərbaycandayım, ya Bakıdayım, ya bu sənətdir. Yəni bu özəl bir konsert yoxsa... Özəl bir konsertdir, şəraitinə görə çox özəl bir konsertdir, böyük bir gəmidədir. 4 mərtəbə bir gəmidədir. Yəni qanararla gedirsiniz də. Hər baxımından fərqlidir. Her bakımdan farklı ve güzeldir. Ve özel ve güzel. Sizin, bak, mene... Teşekkür ederim buradan. Bizim o təşkilatçılığımız çok zövklü hareket edilir. Ayrı Rahim Nijat Təbriz'den çok özel çekebilir. Misal, Türkiye'den Azerbaycan'a sənətçiler gelir. Bəli. Hansısa bir saatlik olsun, iki saatlik olsun, üç saatlik olsun. Fark olsun, müəyyən büyük məbləğlər alırlar. Sizden necədir? Gedəndə az məbləğə gedirsiniz? Yox, mən xarici ölkələrə... Müəyyən qədər yeri yaxşı olur. Yəni bu 50 minin üzərində olan bir şeydir. İndi açıqlamayaq amma yaxşıdır. Yaxşı. Bərabər Çinar xanımla bərabər. Görür, ortada. Görür. Hə, görür hə. Yaxşıdır. Görür. Sərf eləyir. Mikrofon.